tanınmış bəstəkar İlham Abdullayev vəfat edib. Xəbər zamanı xəbər verir ki, bunu xalq artisti Faiq Ağayev Facebook hesabında yazıb. Onun sözlərinə görə, bəstəkar uzun sürən xəstəlikdən sonra bugün dünyasını dəyişib. Gözəl bəstəkar, mahir piyanoçu, milli estrada pop musiqimizdə parlaq imzası olan əziz kübar insan İlham Abdullayev haqq dünyasına qovuşdu. Bir ay öncə zəng edib ifa etdiyim mahnılarının keyfiyyətli yazılarını rica etdi məndən. Dedi ki, hələ ki gec deyil, yolla onları mənə, zəhmət deyilsə. Bilirdim ki, neçə ildir xəstəliyi ilə mərcəsinə mübarizə aparır. Dərhal istədiklərinin bir hissəsini yolladım ona. Hələ yaxınlarda 90-larda ifa etdiyim iki mahnımızın remake-ləri çıxacaq. Sevindirəcəm sizi dedim. Qismət olmadı. Rahat uyu, yerin də rahat olsun, dəyərli insan. Allah rəhmət eləsin deyə müğənni qeyd edib. Qeyd edək ki, İlham Abdullayev Rəşid Behbudov adına Dövlət Mahnı Teatrının keçmiş bədii rəhbəri olub. Allah rəhmət eləsin.